Salam müəllimlər, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Bugün biz sizlərlə MİQ və sertifikasiya imtihanına dəstək məqsədi ilə pedagoji tələblər və səriştələr mövzusunun izahına baxacaq. Yəni, əsas vacib mövzulardan biridir və buradan çoxlu testlər düşür. Gəlin, baxaq görək, pedagoji tələblər hansılardır? Dəyərli yoldaşlar, pedagoji tələblər. Pedagoji tələblər, baxın, Time 2024 kitabının dərsliyinə əsasən izah edəcəm yeni qaydada. 9 dənə pedagoji tələblər var. Birinci, pedagoji prosesin tamlığı. İkinci, təhsildə bərabər imkanların yaradılması. Üçüncü, dəstəkləyici mühitin yaradılması. Dördüncü, gəlir, inkişaf yönümlülük. Beşinci, fəaliyyətin stimullaşdırılması. Altıncı gəlir, şagird yönümlülük. Yedinci gəlir, şəxsiyyət yönümlülük. Səkizinci gəlir, məktəb-valideyn əlaqələri. Dokuzuncu gəlir, inklüzivlik. Deməli, pedagoji tələblər, ümumtəhsilin təşkilinə dair pedagoji tələblər neçə dənədir? Ümumtəhsilin təşkilinə dair pedagoji tələblər 9 dənədir. Hansılardır bunlar? Gəlin, baxaq, pedagoji prosesin tamlığı, təhsildə bərabər imkanların yaradılması, dəstəkləyici mühitin yaradılması, inkişaf yönümlülük, fəaliyyətin stimullaşdırılması, şagird yönümlülük, şəxsiyyət yönümlülük, məktəb-valideyn əlaqələrinin tənzimlənməsi və inklüzivlik. İndi hər birini, dəyərli yoldaşlar, mən... Kurikulum 2024, yəni 2024 MİQ və sertifikasiya imtihanına uyğun qaydada izah edəcəm. Ona görə diqqətiniz burada olsun. Buradan situativ suallar düşür və bir-bir sonda da testlərə baxacaq. Gəlir birinci pedagoji prosesin tamlığı. Hər bir mərhəliyə mən açar söz verəcəm yenilənmiş qaydada. Birinci gəlir burada öyrədici. Tərbiyə edici və öyrədici, üzr istəyirəm. Və inkişaf etdirici. Yəni, müəllim bu üç elementi, baxın, pedagoji prosesin təşkili nədir? Müəllim pedagoji prosesi tam təşkil eləməlidir. Gəlin görək, müəllim nə zaman pedagoji prosesi tam təşkil eləmir? Baxın, üç komponenti birgə, öyrədici, tərbiyə edici, inkişaf etdirici. Bunu üç komponenti birgə həyata keçirməlidir. Çox vaxt müəllim burada tərbiyə ediciliyi görür və başqa cür başa düşür. Düşünür ki, burada tərbiyə edicilik nədir? Şagirdə, misal üçün, belə deyək də, bu etik tərbiyə, yəni misal üçün tərbiyə eləmək. Baxın, bu tərbiyə anlayışında deyil. Bu, o tərbiyədir ki, mövzunun tərbiyə edici xarakterinə toxunmalıdır. Hər bir mövzuda milli mənəvi dəyərlər var. Hər bir mövzuda müəyyən o tərbiyə edici cəhətlər var. Müəllim onları toxunmalıdır. Misal üçün, bax, burada nə cürdür? Deyir ki, müəllim, təbiətdə su dövranını şagirdlərə, coğrafiya dərsində müəllim şagirdlərə təbiətdə suyun dövranını hamısını öyrətdi.
Lakin suyun, içməli su çatışmamazlığının və suyun insan həyatı üçün vacibliyini toxunmadı. Müəllim burada pedagoji prosesin təşkilinə verilmiş hansı tələbi pozdu? Əlbəttə ki, baxın, bu bir situasiya sualı idi, pedagoji prosesin tamlığını pozdu. Niyə? Baxın, mövzuda öyrədicilik var. Bir şey demirik. Amma tərbiyə edicilik yoxdur. Yəni, müəllim prosesi təşkilində tamlığı pozur, işini tam görmür. Niyə? Baxın, su mövzusunda, suda əsas diqqət edəcəyimiz məsələ hansıdır? Su, misal üçün, şagirdlərə hər bir mövzunun özünə uyğun bir tərbiyə edici tərəfi də olur. Misal üçün, mövzuda tək elmi cəhddən, mövzu ondan ötürü deyil ki, şagirdlərə sırf ondan ötürü öyrədilmiş ki, şagird onu öyrənsin, onun testlərini işləsin və keçsin imtahandan keçsin. Hər bir mövzunun şagirdlərdə aşılamalı olduğu, hər bir mövzuda aşılamalı olduğu dəyərlər var. Hər bir mövzuda, misal üçün də şagirdlərə öyrədilməli olan, belə deyək də, nələrsə var, tərbiyə edici tərəflər var. Müəllim şagirdlərə öyrədiciliyi elədi, amma tərbiyə ediciliyi, misal üçün, nə idi burada? Misal üçün, müəllim şagirdlərə suyun tərbiyə edici tərəfləri nədir? Bu mövzunun tərbiyə edici tərəfləri odur ki, su çatışmamazlığını öyrətmədi. Bunun qarşısını necə almaq olar? Suyun insan həyatının əhəmiyyətindən öyrətmədi. Daha sonra müəllim şagirdlərə iynəyarpaqlıq ağacları, onların xüsusiyyətlərini öyrətdi. Deməli, biologiya dərsində müəllim şagirdlərə iynəyarpaqlıq ağacları, onların xüsusiyyətlərini öyrətdi. Bu ağacların həyatda, təbiətimizdə, ekosistemimizdə vacibliyindən danışmadı. Müəllim burada pedagoji prosesin təşkilinə verilmiş hansı tələbi pozdu? Müəllim burada öyrədici oldu, tərbiyə edici olmadı. Düzdür? Bəli. Niyə? Çünki öyrətdi. Pedagoji prosesdə, məsələn, öyrədicilik vardı. İynəyarpaqlıq ağaclarının xüsusiyyətlərini öyrətdi şagirdlərə. Bu ağacların insan həyatında, misal üçün, hər bir şey ağacların xüsusiyyətlərini, quruluşunu, fiziki xüsusiyyətlərini öyrətdi, anatomik xüsusiyyətlərini öyrətdi deyir. Amma bu ağacların insan həyatında yerə əhəmiyyətindən, bu ağaclara qayğının vacibliyindən müəllim burada danışmadı. Müəllim mövzunun tərbiyəci, inkişaf etdirici tərəflərinə toxunmadı. Sadəcə öyrədiciliyi var burada, amma tərbiyəcilik, inkişaf etdiricilik yoxdur burada. Deməli, baxın, hər bir mövzuda tərbiyəedici elementlər var. Müəllim o tərbiyəedici elementlərə toxunmursa, mövzun sadəcə öyrədib tərbiyəci tərəflərə toxunmursa, müəllim burada nəyi pozur, dəyərli yoldaşlar? Pedagoji prosesin tamlığını pozur. Başqa bir misal üçün situasiya, deməli, baxaq. Misal üçün, bir də burada var ikinci təlim nəticəsini şagirdlərə bildirmək və çatmaq, şagirdlərə bildirmək. Təlim nəticəsinə çatmaq. Bəli, bax, o zaman pedagoji proses tam olmaz. Həm də təlim nəticəsini müəllim şagirdlərə bildirməsə və müəllim təlim nəticəsinə çatmasa. Baxın, gündəlik təlim nəticəsi var. Gündəlik təlim nəticəsi nədir? Yəni, biz dedik ki, o 6 standartdan çıxarılır, yəni 1-45 dəqiqə ərzində şagirdlər nələri öyrənməlidir? Bunu gündəlik təlim nəticəsində öz əksini tapır. Deyir ki, müəllim şagirdlərə, bax, gündəlik təlim nəticəsini biz dəfələrlə, bütün dərslərdə öyrəndik ki, gündəlik təlim nəticəsi şagirdlərə nə zaman verilməlidir? Gündəlik təlim nəticəsi şagirdlərə dərsin əvvəlində verilməlidir. Düzdür? Ay, sağ olun, müəllim təlim nəticəsini şagirdlərə bildirmir və ümumiyyətcə təlim nəticəsinə çatılmır. Burada təlim nəticəsinə çatmırsa müəllim, bax, yəni, ümumiyyətcə, dərsin əvvəlində sual situasiya ola bilər ki, müəllim dərsin əvvəlində şagirdlərə təlim nəticəsini bildirmədi. Burada da pedagoji prosesin təşkilinin hansı prinsipi pozuldu? Pedagoji prosesin tamlığı. Müəllim təlim nəticəsində, dərsin sonunda o göstərilən gündəlik təlim nəticəsinə çatmadı. Baxın, müəllim burada görüləcək işi çatmadı, başa vura bilmədi. Pedagoji prosesin, yəni təlim nəticəsinə çatmadısa, pedagoji prosesin tamlığı pozulmuşdur. Deməli, pedagoji prosesin tamlığında nələr var? Dedik ki, müəllim öyrədici olmalıdır, müəllim tərbiyəci olmalıdır və inkişaf etdirici olmalıdır. Yəni, müəllim mövzunu öyrətməklə bərabər mövzuda olan o mövzunun tərbiyəci tərəflərinə toxunmalı və şagirdləri inkişaf etdirməlidir. Avtomatik tərbiyəci tərəflərə toxunduqca inkişaf da edir şagirdlər. Və həmçinin gündəlik təlim nəticəsini şagirdlərə bildirməlidir və təlim nəticələrinə neyin əməldi müəllim? Çatmalıdır. Dəyərli müəllimlər, onlayn, qısaca məlumat verim, mart qruplarımız, deməli, staj götürür. Onlayn mart qruplarımız həftədə 4 dəfə. Həftədə 4 dəfədir dərslər.
4 dəfə canlı olaraq keçirilir. Mənim 10.000 testim işlədilir. Təzə kitabla Time 2024 dərsliyindən keçirik. İndi Time 2024 testi çıxanda onu da işlədəcəyik. Köhnə Time 2023 testini də işlədəcəyik. Və mənim 10.000 də testim işlədiləcək. Həftədə 4 dəfə canlı dərs olacaq. Proqramı bir dəfə bitirib, bir dəfə də təkrar eləyəcəyik sizlərlə. Ola bilsin, hələ 2 dəfə, bir dəfə də sürətli təkrar elədik. Bir dəfə bitirib, 2 dəfə təkrar elədik. Dərslərə qoşulmaq üçün 050-334-12-64 051-580-94-28 Qiymət də hər kəsə münasibdir. Qiymətimiz olacaq 30 AZN. Aylıq 30 manat ödəməklə həftədə 4 dəfə canlı dərsə qoşulursunuz. 10.000 test işləyirsiniz. Time tərsindən keçirik dərslərimizi. Dərslərə qoşulmaq üçün bu nömrələrlə əlaqə saxlaya bilərsiniz. 050-334-12-64 051-580-94-28 Davam edirik. İkinci gəlir təhsildə, ikinci prinsipimiz gəlir. Təhsildə bərabər imkanların yaradılması. Təhsildə bərabər imkanların yaradılması. İndi gəlin görək, təhsildə bərabər imkanların yaradılmasında nələr var? Birinci gəlir eyni təlim şəraiti. Baxın, sinifdə bərabər imkanlar, eynilik olmalıdır. Dövlət 45 dəqiqəni müəllimə verir ki, şagirdlərə eyni yanaşsın. Müəllim bu dövlətin verdiyi 45 dəqiqə ərzində, dərs ərzində, hansı ki dövlət buna görə müəllimə əmək haqqı da təyin edib, əmək haqqı da verir. Şagirdlərə qətiyyən ayrı seçkilik edə bilməz. 45 dəqiqə ərzində müəllim şagirdlərə eyni yanaşmalıdır. İndi gəlin baxaq, eyni təlim şəraitini müəllim nə zaman pozar? Deyir ki, müəllim dərsdə ancaq, misal üçün, fəal olan Nicatın fikirlərini dinləyir. Dərsdə zəif olan, potensial imkanı zəif olan Aydanın fikirlərini dinləmir. Baxın, müəllim dərsdə ancaq fəal olan şagirdlərlə işləyir. Zəif şagirdlər müəllimin diqqətindən kənarda qalırdı. Burada müəllim hansı prinsipi pozar? Təbii ki, eyni təlim şəraitinin yaradılması. Eyniliyi pozur mu müəllim? Bəli, eyni təlim şəraitini pozur. Daha sonra Həsən müəllimin deyir, sinifində 28 şagird var. O, ön sırada əyləşən şagirdlərlə daha çox məşğul olur, deyir. Arxa sırada əyləşən şagirdlər Həsən müəllimin diqqətindən kənarda qalırdı. Həsən müəllim burada pedaqoji prosesin təşkilinə verilmiş hansı tələbi pozur? Bax, bir Həsən müəllim düşünün, o ön sırada əyləşən şagirdlərini daha çox fəallaşdırır, onlarla daha çox məşğul olur. Təbii ki, arxa sırada əyləşən şagirdlər bu Həsən müəllimin diqqətindən kənarda qalırlar. Avtomatik olaraq Həsən müəllim burada nəyi pozur? Eyniliyi pozur mu? Bəli, Həsən müəllim hamı üçün eyni təlim şəraitini yaratmır. Ön sırada əyləşən şagirdlərlə arxa sırada əyləşən şagirdlər arasında eyniliyi pozur. Deyir ki, Nazilə müəllimənin keçirdiyi nümunəvi açıq dərsə direktor və direktorun müavinləri gəlib əyləşmişdir. Nazilə müəllimədir, bir açıq dərs, nümunəvi dərs keçəcək. Bu, Nazilə müəllimənin keçirəcəyi bu açıq dərsə direktorun müavinləri gəlib əyləşmişdir. Bunu görə Nazilə müəllimə açıq dərsdə ancaq fəal şagirdlərin iştirakını təmin elədi. Yəni, Nazilə müəllimə görür ki, açıq dərsdə direktor baxır, direktorun müavinləri baxır, ancaq dərsdə fəal şagirdlərin iştirakını təmin edir. Passiv, utancaq şagirdlər, ümumiyyətcə, potensial imkanı zəif şagirdlər müəllimin, Nazilə müəllimi diqqətdən kənarda qoydu, sual-cavab prosesindən kənarda qoydu. Nazilə müəllimə burada pedaqoji prosesin təşkilinə verilmiş hansı tələbi pozdu? Təhsildə bərabər imkanların yaradılması. Baxın, təhsildə bərabər imkanların yaradılmasında deyilir ki, müəllim hər kəsə eyni təlim şəraitini qurmalıdır, eyni təhsilin şəraiti yaratmalıdır. İkinci burada gəlir. Yazıram bura, tapşırıqların çətinlik səviyyəsi. Və yaxud da burada bir dərədə bir şey yazıram, differensiallıq. Differensiallıq bilirsiniz də yəqin ki, nədir? Müəllimlər bilər differensiallıq haqqında. Differensiallıq nədir? Differensiallıq hər kəsə, ümumiyyətcə, fərdi fərqli yanaşmadır. Mötərizədə yazıram, fərdi fərqli yanaşma. İndi buna ait YouTube kanalımızda video izah var, baxa bilərsiniz. Yəni, müəllim differensiallıqda nə deyir? Hə,
Hər kəsə sinifdə, şagirdlərə fərdi yanaşmalıdır, fərqli yanaşmalıdır. Əgər müəllim hər kəsə fərdi, fərqli yanaşmazsa, differensiallığı pozur. Baxın, bu tapşırıqların çətinlik səviyyəsi də bunun içərisinə aiddir. Misal üçün, deyir ki, müəllim sinifdə 5 dənə çox yaxşı oxuyan, çalışan, potensial imkanı çox yüksək olan 5 şagird var idi. Buna görə də müəllim tapşırıqları hazırlayarkən, çətin tapşırıqlar hazırladım. Nəticədə 5 şagirddən başqa digər şagirdlər bu tapşırıqları həll edə bilmədilər. Müəllim burada pedaqoji prosesin təşkilinə verilmiş hansı tələbi pozdu? Müəllim burada təhsildə bərabər imkanların yaradılması prinsipini pozdu. Bəli, pozdu. Niyə? Tapşırıqların çətinlik səviyyəsini müəllim gözlədimi? Xeyr. Müəllim burada tapşırıqların çətinlik səviyyəsini gözləmədi. Baxın, hər kəsə çətin tapşırıq. Nə olsun ki, orada 5 dənə şagirdimiz potensiallıdır. 5-i yaza biləcək. Və digərləri, müəllim digərlərini nəzərə aldımı? Xeyr. Differensial. Hər kəsə fərdi, fərqli yanaşdı. Yenə, bax, bu tapşırıqların çətinlik səviyyəsi differensiallığa aiddir. Yəni, şagirdlər, deməli, burada şagirdlərin tapşırıqların çətinlik səviyyəsini gözləmədi müəllim. Aydındır dəyərli yoldaşlar. Daha sonra müəllim sinifdə, başqa bir misal deyirəm, 7 şagird çox zəif idi, amma 8 şagird isə potensial imkanı nisbətən yaxşı idi. O, müəllim həmin o 7 şagirdə görə sinifə ancaq gətirdi, asan tapşırıqlar verdi. Və bu zaman, deməli, şagirdlər 7 şagirddən başqa digər şagirdlər tapşırıq edə bilmədilər. Müəllim burada şagirdlərin tapşırıqların çətinlik səviyyəsini nəzərə aldığı yox. Deməli, müəllim burada tapşırıqların, baxın, zəiflərə asan tapşırıqlar, nisbətən güclü şagirdlərə nisbətən yüksək tapşırıqlar vermək olar. Yəni, sinifdə hər kəsə fərdi fərqli yanaşa bilər. Sonra dördüncü, yaza bilərəm, yəni bu da differensiallığın içindədir, sadəcə indi differensiallıq haqqında ola bilər ki, məlumatınız yoxdur. Şagirdlərin öyrənmə tərzlərini nəzərə alınması. Baxın, dəyərli yoldaşlar, hər bir şagirdin öyrənmə tərzini nəzərə almaq lazımdır. İndi gəlin görək, baxın, öyrənmə tərzi nədir? 4 cür öyrənmə tərzi var. Bax, bunları bir dənə yazıram. Audial, kinestetik, vizual və oxuyub yazaraq öyrənmə. Oxuyub. Deməli, 4 dənə öyrənmə tərzi var. İnsanlar var, daha çox audial öyrənirlər. Yəni, misal üçün, digər sinif yoldaşından eşidərək öyrənirlər. Yəni, digər yoldaşı kimsə oxuyur, bu da qulaq asanda daha çox öyrənirlər. Səsli öyrənmə deyirlər. İnsanlar var, kinestetik öyrənirlər. Rol, oyun, səhnələşdirmə, laboratoriya, təcrübə işləri, hərəkətli olaraq öyrənirlər. İnsanlar var, vizual öyrənirlər. Gözlü yaddaş, şəkillər, çərçivələr, sxemlər, çertiyoclara çəkib bölmə. Bunlar bu formada. İnsan da var, oxuyub yazaraq öyrənirlər. Şagirdlərdə də belədir. Hərəsi bu 4 öyrənmə tərzindən birini bir cür öyrənirlər. Baxın, müəllim şagirdlərin bu 4 öyrənmə tərzini müəyyən edib, öyrənmə tərzlərini nəzərə almalıdır. Əgər müəllim şagirdlərin bu 4 öyrənmə tərzini nəzərə almırsa, yenə müəllim hansı prinsipi pozur? Yenə müəllim təhsildə bərabər imkanların yaradılması prinsipini pozur. Deyir ki, müəllim bütün sinifə gətirib oxuyub yazma tapşırıqları verdi. Nəticədə sinifdə audial öyrənən şagirdlərin bir qismi, yox, misal üçün, müəllim sinifə gətirdi oxuyub yazma, bütün sinifə oxuyub yazma tapşırığı verdi. Nəticədə şagirdlərin bir qismi bunu edə bilmədi. Çünki o şagirdlərin bir qismi daha çox audial, səsli öyrənə bilirdilər. Müəllim burada hansı prinsipi pozdu? Təhsildə bərabər imkanların yaradılması. Müəllim oxuyub yazaraq öyrənən şagirdlərə o tapşırığı verdi. Audial öyrənənlərə fərqli tapşırıq verməliydi. Başa düşürsünüz, yəni belə bir sual da görsəz ki, öyrənmə tərzlərinin nəzərə alınması, bax, bunların ikisi də differensiallığın içərisindədir, oxlan işarə verdim. Aydındır. Deməli, təhsildə bərabər imkanların yaradılmasında nələrə diqqət etməliyik? Ən birinci, müəllim bütün sinifə eyni təlim şəraitini qurmalı, yaratmalıdır. Eyniliyi.
Tapşırıqların çətinlik səviyyəsini gözləməlidir. Sonra müəllim sinifdə differensiallığı gözləməlidir. Yəni hər kəsə fərdi fərqli yanaşmalıdır və müəllim sinifdə şagirdlərin öyrənmə tərzlərini nəzərə almalıdır. Audial, kinestetik, vizual oxuyub yazaraq öyrənməni nəzərə almalıdır. Bu hansı prinsipdə öz əksini tapır? Bu təhsildə bərabər imkanların yaradılması prinsipində öz əksini tapır. Növbəti prinsipimizin adı gəlir dəstəkləyici mühitin yaradılması. Dəyərli müəllimlər, kanalımıza abunəsiz. Zəhmət olmasa kanalımıza abunə olun. Aşağıda abunə düyməsi var. Kanalımıza abunə olmağı unutmayın. Videomuzu bəyənin və videomuza şərhlərinizi yazmağı unutmayın. Dəstəkləyici mühitin yaradılması. Bəli, sinifdə dəstəkləyici mühit olmalıdır. Yəni, ən birinci sağlam, mənəvi, psixoloji mühit. Ən birinci sinifdə sağlam mənəvi psixoloji mühit olmalıdır. Nədir bəs sinifdə sağlam mənəvi psixoloji mühit? Ən birinci buna baxırıq. Dəyərli müəllim həmkarlarım, sinifdə ən birinci sağlam mənəvi psixoloji mühit qorunmalı və yəni bu əməl olunmalıdır. Sağlam mənəvi psixoloji mühit dedikdə nəyi nəzərdə tutur? Sinifdə deməli belə bir qayda var ki, misal üçün, deyir ki, müəllim sinifə girəndə şagirdləri daim danlayır, daim şagirdlərə qarşı sərt davranır. Şagirdlər müəllimdən qorxurlar və ancaq müəllimə qorxularından heç bir sualını da deyə bilmirdilər. Burada pedaqoji prosesin təşkilinə verilmiş hansı tələb pozulmuşdu? Hə, bir sinif mühiti fikirləşin, müəllim girir sinifdə şagirdləri ancaq danlayır. Şagirdlər isə müəllimdən qorxurlar, nəticə qorxurlar və ona görə də şagirdlər müəllimə suallarını deyə bilmirlər, ancaq müəllimi daha çox dinləməyə üstünlük verirlər. Burada pedaqoji prosesin təşkilinə verilmiş hansı tələb pozulmuşdu? Burada dəstəkləyici mühitin yaradılması, sağlam mənəvi psixoloji mühit pozulmuşdu, dəyərli yoldaşlar. Bəs sinifin sağlam psixologiya var bu sinifdə. Müəllim girir sinifə, daim şagirdləri danlayır, qışqırır. Əlbəttə ki, sinifdə sağlam mənəvi psixoloji mühit pozulmuşdu. Deyir ki, deməli, sinifdə iki şagird daim dərsdə qeyri-etik ifadələr işlədir, qeyri-etik sözlər işlədirdi. Müəllim isə bunu görməzdən gəlirdi. Burada müəllim pedaqoji prosesin təşkilinə verilmiş tələblərdən hansını pozur? Düşünün, sinifdə iki şagird var, bunlar daim deməli, qeyri-etik sözlər işlədir, qeyri-etik ifadələr işlədir. Müəllim isə bunu görməzdən gəlir, fikir vermir, bənd olmur, baş qoşmur. Müəllim burada hansı tələbi pozur? Müəllim burada dəstəkləyici mühitin yaradılması tələbini pozurmu? Bəli. Niyə? Çünki burada sağlam mənəvi psixoloji mühit yoxdur burada. Sinifin sağlam mənəvi psixologiyası yoxdur. Sinifdə sağlam mənəvi psixoloji mühit pozulub. Başa düşürsünüz nə demək istəyirəm? Yəni, dəstəkləyici mühitin yaradılması budur. Yəni, müəllim orada o şagirdlərin o qeyri-etik sözlər işlətməsinə, qeyri-etik hərəkətlər eləməsinə bir cavab verməlidir, onun qarşısını almalıdır. Amma müəllim heç nə eləmir. Deyir ki, müəllim dərsə gecikmişdi xəyalə və sonradan da məlum olur ki, dərsə gecikən xəyalə heç dərs tapşırıq, ev tapşırıqlarını da yerinə yetirməyib. Müəllim buna görə xəyaləni bərk danladı, bərk xəyalənin üzərinə qışqırdı və xəyalə nəticədə ağlamağa başladı. Burada pedaqoji prosesin təşkilinə verilmiş hansı tələb pozulmuşdu? Ümumiyyətcə, müəllimin şagirdlərə qarşı kobudluğunu harada gördüsə, yəni hansı situasiyada gördüsə ki, müəllim şagirdlərə qarşı kobudluq edib, bilin ki, burada dəstəkləyici mühitin yaradılması prinsipidir. Aydındır, dəyərli yoldaşlar. Başqa bir situasiyaya baxırıq. Sinifə sinifə yeni bir şagird gəlmişdi. Başqa bir məktəbdən sinifə yeni bir şagird gəlmişdi. Yeni gələn şagirdlərlə sinifin şagirdləri arasında mübahisələr, konfliktlər var idi. Yəni yeni bir nəfər şagird gəlir sinifə, sinifə yeni gələn şagirddə digər şagirdlər arasında mübahisələr, konfliktlər var idi. Müəllim bunun həlli üçün bir tədbir görmür və şagirdlərin özlərinin bu məsələni həll edəcəyini düşünürdü. Müəllim burada pedaqoji prosesin təşkilinə verilmiş hansı tələbi pozur?
Baxın, düşünün, sinifə yeni bir şagird gəlib, artıq göz görə-görə onlar arasında konflikt var. Əlbəttə ki, burada nə var? Yəni, bu bullying hadisəsi deməkdir. Bəzən suallar düşür ki, hə, sinifdə bullying hadisəsi var, müəllim bunun qarşısını almaq üçün bir tədbir görmür. Yenə, dəstəkləyici mühitin yaradılması. Sinifdə sağlam mənəvi psixoloji mühiti müəllim nə qurmur? Qurub da sonra qorumur. Qurub, yaradıb sinifdə sağlam mənəvi psixoloji mühiti qoruyub yaratmaq lazımdır. İkinci gəlir. İkinci, maddi texniki baza və infrastruktur. Sinifdə maddi texniki baza və infrastruktur olmalıdır, ümumiyyətcə məktəbdə. Deyir ki, şagirdlər məktəbdə, məktəbin kitabxanasından istifadə etmirdilər. Şagirdlər də sorğu zamanı, ki, niyə şagirdlər bu məktəbin kitabxanasından istifadə etmir? Məlum olur ki, sinifdə məktəbin kitabxanasının təmiri çox bərbad olması və ümumiyyətcə kitabxanada bəzi kitabların olmaması, dizaynının aşağı olması bu şagirdləri məktəbin kitabxanasından istifadə etməyə deməli həvəssiz yaradırdı, həvəs yaratmırdı. Bu şagird bu zaman məktəbdə hansı bir tələb pozulub, dəstəkləyici mühitin yaradılması. Aydındır, yəni maddi texniki baza və infrastruktur sinifdə qurub, yəni olmalıdır, qorunub yaradılmalıdır. Daha sonra burada gəlir üçüncü, təhlükəsiz təhsil şəraiti. Müəllim sinifdə həm də dəstəkləyici mühitin yaradılmasında nə deyir? Təhlükəsiz təhsil şəraitini qurmalı və yaratmalıdır. Təhlükəsiz təhsil şəraiti dedikdə nəyi nəzərdə tutur? Baxın, sinifdə təhlükəsiz, sağlam bir təhsil olmalıdır. Baxın, deyir ki, müəllim şagirdləri laboratoriya apardı kimya dərsində. Müəllimin nəzarətsizliyindən laboratoriyadakı maddənin biri şagirdin əlinə töküldü və nəticədə şagirdin əli yandı. Burada müəllim pedaqoji prosesin təşkilinə verilmiş hansı tələbi pozmuşdu? Təbii ki, burada müəllim dəstəkləyici mühitin yaradılması tələbini pozmuşdu. Niyə? Çünki müəllim təhlükəsiz təhsil şəraitini qurmur, yaratmır və onu qorumur. Aydındır. Və yaxud da deyir ki, Vüsal müəllim şagirdləri kimya dərsində laboratoriya apardı. Şagirdlər kimya dərsində şəffaf eynəklərlə təmin olundular, ağ xələt geyindilər, əlcəklər taxdılar və müəllimin nəzarəti ilə təhlükəsiz qaydada reaksiyanı apardılar. Burada hansı tələb gözlənilmişdi? Təhlükəsiz təhsil şəraiti gözlənilmişdi. Deməli, burada nələr var? Sağlam mənəvi psixoloji mühit gözlənilməlidir, maddi texniki baza infrastruktur qorunmalıdır və təhlükəsiz təhsil şəraiti şagirdlərlə gözlənilməlidir. Və bunlar hamısı hansı prinsipləri dedik? Bunlar hamısı dəstəkləyici mühitin yaradılması prinsipində öz əksini tapmışdır. Davam edək. Davam edək, müəllimlər. Növbəti prinsipimiz gəlir. Deməli, birinci keçdik nəyim? Pedagoji prosesin tamlığı. Daha sonra təhsildə bərabər imkanların yaradılması. Daha sonra dəstəkləyici mühitin yaradılması. Növbəti prinsipimiz gələcək nə? Növbəti prinsipimiz gələcək fəaliyyətin stimullaşdırılması. Fəaliyyətin stimullaşdırılması. Fəaliyyətin stimullaşdırılması hansı prinsipdir, dəyərli müəllim əmkarlar? Gəlin baxaq. Fəaliyyətin stimullaşdırılması, burada ən birinci bir dənə qayda var. Yol, istiqamət, həvəs, şagirdə və bir də rəy. Bir də yazıram rəy. Möhtərzədə yazıram konstruktiv rəy. Baxın, dəyərli müəllimlər, yol, istiqamət, şagirdə düzgün yolun göstərilməsi. Baxın, şagirdə düzgün yol göstərmək. Hər bir şagirdə düzgün istiqamət göstərmək. Şagirdlərə düzgün yol göstərmək. Şagirdlərə düzgün istiqamət göstərmək. Həvəs vermək, rəy vermək. Hansını da aiddir, dəyərli yoldaşlar? Deməli, konstruktiv rəy vermək fəaliyyətin stimullaşdırılmasına aiddir. Baxın, ən birinci mən sizə konstruktiv rəy nədir? Bunun haqqında danışım, konstruktiv rəy. Onda fəaliyyətin stimullaşdırılmasını daha yaxşı başa düşəcəksiniz. Şagird necə
fəaliyyət göstərib plus şagird daha yaxşı necə fəaliyyət göstərə bilər? Deməli, fəaliyyətin stimullaşdırılmasında iki əsas element var. İki dənə. Bu iki əsas elementdə diqqət yetirmək lazımdır. Deməli, nə var? Bax, bu konstruktiv rəy verir. Bu ikisi nəyi verir? Konstruktiv rəy. Yazıram, konstruktiv rəy. Deyirəm ki, Şəhla, bugünkü dərsə cavabından görürəm ki, bugünkü dərsə çox çalışmışsan, bunu yüksək qiymətləndirirəm. Necə dedim? Deyirəm, Şəhla, bugünkü dərsə cavabından görürəm ki, bugünkü dərsə çox çalışmışsan, bunu yüksək qiymətləndirirəm. Ancaq məsələ həllində çətinlik çəkirdin, daha çox məsələ həll eləsən, bunu düzəldəcəksən. Mən Şəhliyə konstruktiv rəy verdim. Niyə? Çünki Şəhla şagird necə fəaliyyət göstərib dedim və şagird daha yaxşı necə fəaliyyət göstərə bilər. Deyirəm, Şəhla, bugünkü dərsə cavabından görürəm ki, bugünkü dərsə çox çalışmışsan, bunu yüksək qiymətləndirirəm. Bu, şagird necə fəaliyyət göstərib hissəsidir, düzdür? Aha, ikinci element, deyirəm Şəhla, amma məsələ həllində çətinlik çəkirdin. Daha çox məsələ həll elə ki, bunun öhdəsindən gələsən. Bu, hansı hissəsidir? Şagird daha yaxşı necə fəaliyyət göstərə bilər hissəsidir? Bəli. Bu iki elementin birləşməsi, yəni şagird necə fəaliyyət göstərə bilər və şagird daha yaxşı necə fəaliyyət göstərə bilər. Deməli, mən burada şagirdə konstruktiv rəy verdim. Deyirəm, Şəhla, bugünkü dərsə cavabından görürəm ki, çox çalışmışsan dərsə. Bu yaxşıdır. Belə davam elə. Ancaq biraz məsələ həllində çətinlik çəkirsən, daha çox biraz da evdə məsələ işlə. Deməli, mən Şəhliyə konstruktiv rəy verdim. Şagirdə düzgün yol, istiqamət, rəy verdim şagirdə. Deyirəm ki, Aydan, indi Aydana rəy verim. Aydan, bugünkü dərsə cavabından görürəm ki, bugünkü dərsə yaxşı çalışmışsan, məsələləri də düzgün elədin, səhvsiz elədin. Amma ara bir texniki səhvlər edirsən. Diqqətli ol, bu texniki səhvləri də eləmə. Baxın, bu yenə düzgün konstruktiv rəydir. Şagird necə fəaliyyət göstərib, onu dedim. Və dedim ki, biraz texniki səhvlər edirsən, onda da diqqətli ol, bu texniki səhvləri eləmə. Baxın, fəaliyyətin stimullaşdırılması, stimul, müəllim şagirdə düzgün deyir yol göstərməlidir, müəllim şagirdə düzgün istiqamət göstərməlidir. Müəllim şagirdə düzgün yol göstərməzsə, müəllim şagirdə düzgün istiqamət göstərməzsə, müəllim hansı prinsipi pozar? Fəaliyyətin stimullaşdırılması prinsipi pozar. Baxın, deyir ki, əhli məsələlərdə çoxlu səhvlər eləmişdi və həvəsdən düşmüşdü. Müəllim Əliyə konkret yollarını göstərmədən növbəti dəfə daha yaxşı fəaliyyət göstərə biləcəyini deyir. Müəllim burada hansı prinsipi pozur? Baxın, fəaliyyətin stimullaşdırılması. Düşünün, 50 adında şagirdimiz var, yaxşı da oxuyan şagirddir. Həmişə gəlir, yüksək nəticə göstərir. Bu dəfə yaxşı nəticə göstərə bilməyib, həvəsdən düşüb. Müəllim də deyir ki, özünə əziyyət vermir, konstruktiv rəy vermir. Deyir ki, gələn dəfə yaxşı olar elə. Müəllim burada nəyi pozur? Fəaliyyətin stimullaşdırılmasını pozur, dəyərli yoldaşlar. Bəli, şagirdə konstruktiv rəy, düzgün yol, düzgün istiqamət göstərmir. Bəli, şagird necə, yəni konkret necə həll edə bilər, necə o səhvləri düzəldə bilər, düzgün yol istiqamət göstərməlidir. Başa düşürsünüz, fəaliyyətin stimullaşdırılması budur. Misal üçün, Əli səhvlər eləyib, müəllim Əliyin tapşırığına baxmalıdır. Əli, bu sualı bilirsən, texniki səhvliyi eləmirsən, diqqətli ol. Sonra, Əli, bu sualda bax, get təzdən oxu, bu yerdə keçən dəfə sual cavabda da çətinliyim var idi. Əli, bu suala bir də bax və s. Yəni, düzgün yollar göstərməlidir ki, yəni, bunların hamısını düzəlsən, gələn dəfə yaxşı olacaq. Daha özünü, misal üçün, əziyyətə vermir, müəllim deyir ki, gələn dəfə yaxşı olacaq. Əlbəttə ki, fəaliyyətin stimullaşdırılmasını pozur. Müəllim şagirdlərə düzgün yol göstərməlidir, düzgün istiqamət verməlidir, həvəs, rəy göstərməlidir. Deməli, bu nədir, dəyərli yoldaşlar? Bu, fəaliyyətin stimullaşdırılması prinsipində öz əksini tapır. Deməli, şagird necə fəaliyyət göstərib, daha yaxşı şagird necə fəaliyyət göstərə bilər? Bu ikisinin elementi konstruktiv rəydir. Bu, qiymətləndirmə bölməsinə aiddir. Amma yenə də mən fəaliyyətin stimullaşdırılmasında buna toxundum ki, siz bu stimullaşdırma prinsipini daha yaxşı başa düşərsiniz. Keçək, növbəti prinsip gəlir inkişaf yönümlülük. Bəli,
Pedagoji prinsiplərdən növbəti prinsip, deməli 5-ci prinsip oldu da bu artıq. Bəli, növbəti prinsipimiz gəlir nə? İnkişaf yönümlülük. İnkişaf yönümlülük adı üstündə müəllim sinifi inkişaf etdirməlidir. Bəs necə inkişaf etdirməlidir? 1. Yazıram ki, formativ və summativ. Deməli, formativ və summativ qiymətləndirmələr sinifdə ümumiyyətcə əsasən də formativ qiymətləndirmə nə üçündür? Şagirdlərin inkişafını təmin etmək üçündür. Düzdür. Tamam, summativ qiymətləndirmədə də nə edirsən? Şagirdləri müqayisə edirik, ölçürük, qiymət veririk və sonda o çatışmayan tərəfləri düzəldə bilərik də formativ sonrakı formativlərlə. Bəli. Müəllim harda gördünüz ki, formativ qiymətləndirmə aparmırsa, summativ qiymətləndirmə aparmırsa, deməli inkişaf yönümlülüyü pozub. Lap məktəbə qoyuram qırağa. Mən bir kurikulum təlimçisiyəm. Mən metodika üzrə təlimçiyəm. Mən hər il müdavimlər hazırlayıram onlayn və əyani formatda. Mən onlarla formativ, summativ tapşırıqlar eləməsəm, yəni onlara testlər, tapşırıqlar işlətməsəm, dərsi sadəcə keçib geçsəm, onlara testlər verməsəm, qəbul tipli testlər işlətməsəm, mövzu sınağı, həftəlik sınaqlar işlətməsəm, test bankdakı test tapşırıqlarını işlətməsəm, mən şagirdlərimi inkişaf etdirə bilərəmmi? Xeyr, inkişaf yönümlülük pozulur. Aydındır. Deməli, müəllim burada nə etməlidir? Formativ və summativ tapşırıqlar işlətməlidir. Yəni mövzunu keçəndən sonra o mövzuya uyğun tapşırıqlar verməlidir. Başa düşürsüz? Müəllim suallar düşür. Sinifdə formativ tapşırıqlar eləmədi. Hansı prinsip pozulur? İnkişaf yönümlülük prinsipi pozulur. Müəllim sinifdə şagirdlərə summativ tapşırıqlar summativ keçirmədi, KSG keçirmədi, BSG keçirmədi. Hansı tapşırıq, hansı prinsip pozulur? İnkişaf yönümlülük prinsipi pozulur. Formativ və summativ tapşırıqların inkişaf yönümlülükləri. Aha, və yaxud da başqa bir şey deyirəm. Deyir ki, müəllim şagirdlərə summativ tapşırıqlar keçirdi. Amma summativ qiymətləndirmədəki səhvləri şagirdlərə izah eləmədi. Baxın, summativ keçirir, summativdəki səhvləri izah eləmir. Nəyi pozur müəllim? İnkişaf yönümlülüyü pozur. Baxın, formativ və summativ inkişaf yönümlülükləri. Daha sonra qiymətləndirmə nəticələrinə əsasən bunu da mən deməli yazım bura nəticələrinə əsasən planlaşdırmada dəyişiklik. Baxın, dəyərli yoldaşlar, müəllim öz qiymətləndirmə nəticələrinə əsasən planlaşdırmada nə etməlidir? Dəyişiklik eləməlidir. Baxın, dəyərli yoldaşlar, biz əksəriyyətimiz hazırlıq müəllimiyik. Mən özüm elə yenə öz müdavimlərimdən nəzərdə tuturam. Mən bir elə bir lap olsun onlayn dərsdə, lap olsun əyani dərsdə bir dərsi keçirəm. Görürəm ki, şagirdlərim o dərsdə, müdavimlərim üzr istəyirəm, o dərsi yaxşı qavramadılar, onun dərsin testlərini işləyə bilmədilər. Mən testləri verirəm, nəticələrə baxıram ki, müdavimlər bu dərsin testlərini yaxşı qavramadılar. Bu dərsin testlərini işləməkdə çətinlik çəkdilər. Və mən qiymətləndirmə nəticələrimdə əsasən planlamada dəyişiklik edirəm, onları qiymətləndirirəm. Dərsi keçirəm və qiymətləndirməyə görə baxıram ki, bütün sinif bu dərsin testlərini aşağı yazdı, bütün müdavimlərimi aşağı yazdı, qrupdakı bütün müdavimlər və planlaşdırmada dəyişiklik edirəm. Mən öz planlaşdırmamda dəyişiklik edirəm. Planlaşdırmamda dəyişiklik edirəm, nə edirəm? O mövzunu bir də keçirəm. Yəni, o mövzunu oran çətinlikləri aradan qaldırmağa çalışıram. Burada ya planlamada dəyişiklik edib, ya üstündə qalıram, ya o mövzuya aid əlavə testlər verirəm. Əsasən üstündə qalmaqdır da. Dərsin üzərində qalırıq, ümumiləşdirici təkrar edirik. Və yaxud da, misal üçün, ümumilikdə həmin mövzunu aradan qaldırmaq üçün nəsə eləmək lazımdır. Eləmirsə, müəllim inkişaf yönümlülüyü pozur. Deyir ki, bax, bəzən bax, eynən bu cümlə ilə düşür. Deyir, müəllim qiymətləndirmə nəticələrinin təhlilinə əsasən planlaşdırmasında dəyişiklik eləmədi. Başa düşdünüz bu cümlə nə deməkdir? Qiymətləndirmə nəticələrinin təhlilinə əsasən müəllim planlaşdırmasında dəyişiklik etmədən dərsi keçirsə. Yəni qiymətləndirmənin nəticəsindəki dəyişikliyə əsasən, yəni qiymətləndirmə nəticələrinə əsasən qiymətləndirməni testi dərsi keçdi, testi verdi, gördü ki, bütün sinif aşağı yazdı. Nəyə etmək lazım? Test planlamada dəyişiklik elə. Planda da nə cürdü? Dərslər ardıcıllıqla gedir də belə.
Düzdür, hər gün bir dərs, hər gün bir dərs. Amma sən burada ilişdin, gördün ki, bu dərsi başa düşmüyüblər. Bu dərsin soru üstündə bir dəqiqə qaldı, təkrar elə bu dərsi. Yəni planlamanda dəyişiklik elə daha. Orada planlamada verilib ki, hər gün bir dərs, o demək deyil ki, elə ardıcılıqla keçməlisən. Sinifin başa düşmüyüb, o həmin növbəti dərs təzə dərs keçmə, bir dənə test ver, ümumiləşdirici təkrar apar. Deməli, inkişaf yönümlü prinsipi budur. Deməli, müəllim sinifdə formativ, summativ tipli tapşırıqlarla şagirdlərini daim inkişafda aparmalıdır, saxlamalıdır. Ümumiyyətcə, müasir inkişaf deməli, tapşırıqlarla şagirdləri inkişafda saxlamalıdır, müasir tapşırıqlarla və qiymətləndirmə nəticələrinə əsasən, misal üçün, formativ və summativ qiymətləndirmə verdiyi, onların nəticələrini təhlil edib, baxmalıdır ki, bu mövzu başa düşülübsə, davam eləməlidir. Başa düşülməyibsə, nəticələr zəifdirsə, aşağıdırsa, öz müəllimin tutduğu planlaşmasında dəyişiklik edir, həmin mövzunun üzərində qalır. Qalmazsa inkişaf yönümlülük prinsipi pozular. Növbəti prinsipimizin adı nə gəlir? Şagird yönümlülük prinsipi. Bəli, dəyərli müəllimlər, kurikulumda deməli, pedagoji tələblərdə növbəti prinsipimizin adı nə gəlir? Növbəti prinsipimizin adı şagird yönümlülük gəlir. Bəli, birinci burada bu kurikulumun prinsipindən eynidir, bunu dəfələrlə izah eləmişik. Şagirdin maraq, böyük hərflərlə yazaq və tələbatları. Deməli, ilk öncə biz burada nə etməliyik? Şagirdlərin maraq və tələbatlarını nəzərə almalıyıq. Bu nə deməkdir? Hər bir şagirdin maraq və tələbatları nəzərə alınmalıdır. Misal üçün, bax, müəllim deyir ki, sinifdə həmişə şagird yönümlülük prinsipi, həmişə şagirdlərin biraz nazı ilə oynamaqdır. Yəni, şagirdin maraq və tələbatları nəzərə alınması onu nəzərdə tutur ki, yəni, sinifdə tapşırıq verirsən, düzdür, dəyərli yoldaşlar, ümumiyyətcə, nəsə seçəndə, mövzu seçəndə və yaxud da tapşırıq seçəndə, iş üsulu seçəndə, iş forması seçəndə maraq və tələbatlarını şagirdlərin nəzərə almalıdır. Misal üçün, deyir ki, Aysel müəllimə sinifdə iş üsulu seçən zaman şagirdlərin maraq və tələbatlarını nəzərə alırdı həmişə. İş üsulu, iş forması seçən zaman. Yəni, bugün sinifə müraciət edirəm ki, şagirdlər bugün hansı iş üsulundan istifadə edək dərs keçək? Sinifdə şagirdləri və fikirlərini öyrənirəm, maraq və tələbatlarını nəzərə alıram. Hansıdır şagird yönümlülük prinsipidir? Düzdür, dəyərli yoldaşlar? Bəli. Daha sonra sinifdə şagirdlərə deməli sual verirəm ki, misal üçün essay mövzusu verirəm. Lövhədə 5 dənə essay adı verirəm. Deyirəm kimə hansı mövzu maraqlıdırsa o mövzudan essay yazsın. Hansı prinsip əməl edirəm şagird yönümlülük? Misal üçün şagirdlərə yoxlama yazışı bugün işlətməliyəm. Da bir dənə mövzu verirəm ki, təbiət. Gedin hamınız ana təbiət haqqında essay yazın. Burada şagird yönümlülüyü pozaram. Amma lövhədə 4 fərqli mövzu haqqında essay verirəm. Misal üçün birini verirəm suni intellekt. Birini verirəm misal üçün vətən, Qarabağ müharibəsi. Birini verirəm misal üçün təbiət. Birini verirəm və s. Bəlaxır deyirəm kimə hansı mövzu maraqlıdırsa o mövzudan essay yazsın. Şagirdlərin maraq və tələbatlarını nəzərə alırammı? Bəli, şagirdlərin maraq və tələbatları nəzərə alınmalıdır. İkinci, potensial imkanlarının inkişafı. Potensial imkanlarının inkişafı. Mən dəfələrlə demişəm ki, hər bir şəxsin, hər bir şagirdin potensial imkanı var. Və bunu müəyyən edib, bunun inkişafına çalışmaq lazımdır. Misal üçün, bizdə belə bir situasiya var da, əgər şagird, misal üçün, ədəbiyyatdan summativdə 40 bal alıb, düzdür, misal, ədəbiyyatdan summativdə 100 bal alıb, riyaziyyatda summativdən 40 bal alıb. Misal üçün, şagirdimizdir, övladımızdır, bizdə belə bir situasiya var da, ədəbiyyatdan summativdə 100 bal alıb, riyaziyyatdan 40 bal alıb, 3 bal alıb. Deməli, valideyn tez onu götürür, o qoyur, fərdi məşğəliyə riyaziyyatdan, riyaziyyatı da 100 bal eləsin. Və amma şagirdin də həvəsi ədəbiyyata daxil. Sonra riyaziyyatı eləyir 50 bal, 55 bal, uzaq 60 bal. Nəticədə ədəbiyyatı da salır 70 bala, 65 bala. Hə, nə olur burada? Şagirdin potensialı ədəbiyyatadır. Amma xarici ölkələrdə düşüncə fərqlidir. Belədir, misal üçün, şagird alıb ədəbiyyatdan 100 bal, riyaziyyatdan alıb 40 bal. Deməli, valideyn deyir ki, vay, mənim övladım ədəbiyyatçıdır. Deməli, bunun nəsə ədəbiyyata marağı var. Onu hazırlığa riyaziyyatdan yox, ədəbiyyatdan qoyurlar. Niyə? Çünki qoy şagird ədəbiyyatdan, bəlkə onun hansısa bir potensialını üzə çıxarmaq lazımdır.
Baxın, şagird yönümlülük prinsipi də bunu deyir. Potensial imkanın inkişafı. Misal üçün, bizdə belə bir qızdır, misal üçün, həmişə demişəm, yaxşı rəsim çəkir. 10-cu sinifə çatanda hətta bir insanın silüetini olduğu kimi yarada bilir. Atası deyir ki, qızım, mənə lazım deyil sənə rəsim çəkmək. Mən istəyirəm ki, mənim qızım həkim olsun. Qızın heç istəyi yoxdur həkimliyə. Ona potensialı yoxdur. Potensial imkanı ona deyil. Rəssamlığadır. Bəlkə o qızı rəssamlığa yönəlsən, dünya şöhrətli bir rəssam olacaq. Nəticədə yönəldirlər, nəysə, qızı rəssamlıqdan soyudurlar, yönəldirlər həkimliyə. Ya qız həkim ola bilmir, həkim olsa da özünü yaxşı həkim ola bilmir, də həkimlikdə özünə yer tapa bilmir. Və yaxud da hansısa bir oğlan uşağıdır, yaxşı idmana meyli var, deyir, saxlı idmanı, sən polis akademiyasına qəbul olmalısın. Bəlkə o uşaq o idmanın arxasınca geçsə, musiqiçidir bəlkə də və yaxud da fərq etməzsə, öz potensialını bizdə sıxmaq var. Şöhrətli sənətlərə getmək var. Baxın, bu potensial imkanın inkişafı, yəni şagird yönümlüyün pozulmasıdır. Deyir ki, misal üçün, müəllim asildə rəsim çəkmək bacarığını görüb, müəllim vətən müharibəsi mövzusu tədbirində, məktəbdə keçiriləcək vətən 8 noyabr zəfər günü tədbirində bütün istifadə olunacaq rəsimləri, tabloları çəkməyə asildə tapşırdı. Niyə? Müəllim görmüşdü ki, asildə rəsim çəkmək potensialı var. Görün, necə ağıllı müəllimdir. Görür ki, Asil adında şagirdinin rəsim çəkmək bacarığı var. 8 noyabr məktəbdə Zəfər bayramı ilə bağlı bir tədbir keçiriləcək. Orada da plakatlar istifadə olunur da, şəkillər. Bütün şəkilləri Asilə deyir ki, sən çək. Asil də həvəsli daha başlayır çəkməyə. Onun potensial imkanı inkişaf edir. Şagird yönümlülük prinsipi qorunur. Bəli. Deyir, Turalın yaxşı ünsiyyət, yaxşı fikrini izah eləmək, yaxşı aparıcılıq qabiliyyətini görən məktəb direktoru məktəbin tədbirində aparıcılığı Turala tapşırdı. Müəllim burada hansı prinsip əməl elədi? Potensial imkanın inkişafı, bəli, şagird yönümlülükdə şagirdin maraq və tələbatların nəzərə alınması, şagirdlərin potensial imkanlarının inkişafı. Və burada, deməli, bunlara diqqət edirik, şagirdin maraq və tələbatların nəzərə alınması və şagirdin potensial imkanının inkişafı. Üçüncü əsas burada diqqət edəcəyimiz qayda interaktiv üsullar. Bunu bax çox vaxt indi test bankda testlərinə baxacaq. Bax sinifdə interaktiv dərs. Misal üçün deyir ki, belə bir sual var test bankda. Müəllim sinifdə debat işi sulu keçirdi. Debat. Müəllim sinifdə debat iş üsulu keçirdi. Bu, deməli, debat iş üsulu vasitəsilə sinif iki qrupa bölündü. Bir qrup fikri mühakimə elədi, biri bir fikri mühakimə elədi. Nəticədə sonda deyir ki, müəllim şagirdlərdə təfəkkürün hansı növünü formalaşdırdı, pedagoji tələblərdən hansını əməl elədi. Müəllim şagirdlərdə debat iş üsulu keçirdirsə, təfəkkürün tənqidi təfəkkür, prinsiplərdən interaktiv üsullar şagird yönümlülük prinsipinə əməl elədi. Başa düşürsünüz? Müəllim sinifdə müzakirə apardı, nə bilim, nə müasir interaktiv iş üsulları, müasir, yəni şagirdin passiv oturmadığı, aktiv olduğu bir iş üsulları keçirdisə, müəllim burada hansı prinsip əməl elədi? Şagird yönümlülük prinsipinə əməl elədi. Dördüncü burada gəldik, diaqnostik qiymətləndirmə. Bax, bunu da deyim, dəyərli yoldaşlar. Eyni şeyə gəlir, çıxır. Diaqnostik qiymətləndirmə nə üçündür? Diaqnostik qiymətləndirmə. Hansı qiymətləndirmədir? İlkin aparılan qiymətləndirmədir, diaqnoz edici qiymətləndirmədir, şagirdin ilkin səviyyəsini müəyyən eləməkdir. Bəli, bax, diaqnostik qiymətləndirmə vasitəsilə müəllim şagirdin potensial imkanını müəyyən eləyir və potensial imkanını inkişaf etdirir. Aydındır, bunlar da şagird yönümlülük prinsipinin deməli, xüsusiyyətlərdir. Deməli, şagird yönümlülükdə nələr var? Şagirdin maraq və tələbatlarının nəzərə alınması, şagirdin potensial imkanları inkişaf etdirilməlidir, interaktiv üsullar diqqət yetirmək lazımdır və diaqnostik qiymətləndirmə deməli, şagirdlərdə aparılmalıdır. Bu şagird yönümlülük prinsipidir. Növbəti prinsipimiz gəlir şəxsiyyət yönümlülük prinsipi. Dəyərli yoldaşlar, şəxsiyyət yönümlülük prinsipi eynən kurikulumun prinsiplərindəki kimi eynidir. Birinci, şagirdlərdə müəllim deyir ki, idrak, ünsiyyət və psixomotor bacarıqlarını inkişaf etdirməlidir. Bəli, şagirdlərdə müəllim idrakı, ünsiyyət və psixomotor bacarıqlarını inkişaf etdirilməsi, misal üçün, şagird yönümlülükdür, şəxsiyyət yönümlülükdür. Və daha sonra gəlir milli və mənəvi dəyərlər.
Müəllim hər zaman şagirdlərə milli mənəvi dəyərlər formalaşdırmalıdır. Deyir müəllim şagirdləri 2-ci Qarabağ müharibəsindən, şəhidlərimizdən, şəhidlik zirvəsinin ucalığından, qazilərimizdən, qazilərə hörmətdən danışdı. Müəllim burada pedaqoji prosesin təşkilinə verilmiş hansı tələbə əməl elədi? Milli mənəvi dəyərlər, şəxsiyyət yönümlülük prinsipi varmı? Bəli, milli bəşəri dəyərlər harda gördüsə şəxsiyyət yönümlülük prinsipidir. Müəllim Novruz adətənlərimizdən, bu adətənlərimizin qədimliyindən danışdı, şəxsiyyət yönümlülük prinsipi. Müəllim Azərbaycan dilində dil dəyərlərimizdən, Azərbaycan dil dəyərlərimizdən, dilimiz qədimliyindən danışdı. Milli mənəvi dəyərlər əməl elədim. Bəli. Bu rahat prinsipdir. Şagirdlərdə idrak, ünsiyyət, psixomotor əsas milli mənəvi dəyərlərdən burada suallar düşür. İndi testlərə də baxacaq. Növbəti prinsip gəlir məktəb valideyn əlaqələri. Deməli dəyərli müəllim həmkarlar, harda gördünüz ki, məktəb valideyn əlaqələri var? Yəni, məktəb o valideynlərlə əlaqəyə gedir, əlaqəsi var məktəbin. Deməli, burada məktəb-valideyn əlaqələri qorunur. Bu, çox sadə bir prinsipdir. Amma harada gördünüz ki, məktəb-valideyn əlaqələri yoxdur, deməli, orada məktəb-valideyn əlaqələri pozulmuşdur. Misal üçün, deyir, direktor valideynləri məktəbə daxil olmağa qoymur, onların dərs prosesinə, misal üçün, iştirakına icazə vermir, onların dərsə mani, yəni məktəb həyatına mani olmalarını əsas gətirərək onları kənarda saxlayır bütün proseslərdən. Burada hansı prinsip pozulur? Məktəb-valideyn əlaqələrinin tənzimlənməsi prinsipi pozulur. Növbəti prinsip gəlir inklüzivlik. Baxın, inklüzivlik hər kəsə təhsil şəraitinin təmin olunmasıdır. Təhsilin hər kəsə əl çatan olmasıdır. Burada əsasən gedir, misal üçün, sağlamlıq imkanı məhdud şagirdlərdə və digər şagirdlərdə. Hər kəsə, ümumiyyətlə, təhsil hər kəsə açıq olmalıdır. Misal üçün, müasir inklüziv təhsildə, misal üçün, belə bir şey qayda var ki, əvvəllər belə idi ki, sağlamlıq imkanı məhdud olan şagirdlər ancaq deməli, müəyyən internat məktəblərində dərs ala bilərdilər. Onlar sağlamlığı məhduddur. Amma artıq inklüzivlikdə elə deyil. İnklüzivlikdə nədir? Artıq bütün şagirdlər, belə deyək də, hər kəs, deməli, bütün şagirdlər, yəni sağlamlıq imkanı məhdud olan şagirdlər də digər şagirdlərlə birgə təhsil ala bilərlər. Əgər müəllim də buna şərait yaratmalıdır o. Misal üçün, hansısa bir şagirdli yerimə imkanı məhdud ola bilər, görmə imkanı məhdud ola bilər. Müəyyən faiz nisbəti ilə digər şagirdlərin içərisində onlar da təhsil ala bilərlər. İnklüzivlik təhsilin hər kəs üçün əlçatan olması nəzərdə tutulur. Deməli, yoldaşlar, biz bugün prinsipləri öyrəndik. Hansı prinsiplərdir? Birinci, pedaqoji prosesin tamlığı. İkinci, təhsildə bərabər imkanların yaradılması, dəstəkləyici mühitin yaradılması, fəaliyyətin stimullaşdırılması, inkişaf yönümlülüyü, şagird yönümlülüyü, şəxsiyyət yönümlülüyü, məktəb-valideyn əlaqələrinin tənzimlənməsi və inklüzivlik. 9 prinsipə baxdıq. İndi gəlin, biz bu 9 prinsipdən keçid alaq və bunun 1-2 dənə mən sizə testlərinə deyim, dəyərli yoldaşlar. 1-2 dənə testlərinə baxaq və bunun testlərini bir-bir sizlərə mən artıq izah edeyim, bir-bir baxaq. Çox özür istəyirəm. Bunun testini yükləyim mən. Artıq biz bunun testinə baxaq, pedaqoji tələblərlə bağlı. Aha, test bunun testini açaq, baxaq. X scatter file. Aha. İndi bunun testini mən tez ekrana vurum. Yaxşı, bəli. İndi buna aid test nümunələri ilə gəlin baxaq. Birinci tapşırığa baxırıq. Şagirdlər sinifdə formativ qiymətləndirilib, rəy ilə təmin olunsalar da, bu rəy şagirdlərin növbəti dəfə daha yaxşı nəticə göstərməsinə dəstək olmur və burada ümumi təhsilin təşkilinə dair hansı tələb, pedaqoji tələb pozulub. Bəli, buyurun, sualım sizədir. Baxın, müəllim şagirdlərə qiymətləndirib, rəy verir. Amma bu rəy şagirdlərin yəni düzgün rəy vermir. Də? Rəy versə də rəy düzgün rəy vermir. Şagirdlərin növbəti dəfə daha yaxşı nəticə göstərməsinə gətirib çıxarmır. Deməli, rəy düzgün deyil. Rəy hansı prinsipdə öz əksini tapırdı? Rəy bizdə fəaliyyətin stimullaşdırılmasında öz əksini tapırdı. Baxın, müəllim şagirdlərə rəy verir, amma rəy şagirdlərə düzgün istiqamət düzgün istiqamət vermir şagirdlərə. Düzgün rəy deyil. Rəy stimullaşdırma prinsipidir.
İkinci suala baxırıq. Buyurun. Şagirdlər arasında konfliktlərin bir müddətdir ki, davam etməsinə baxmayaraq, müəllim onların həlli üçün bir tədbir görmür və şagirdlərin dərs prosesindən nəticədə nə edirlər? Yayınırlar. Burada ümumi təhsilin təşkilinə dair hansı pedaqoji tələb pozulub? Baxın, sinifdə konfliktlər var, şagirdlər arasında mübahisə, dava var və müəllim də bunu aradan qaldırmır. Burada sağlam mənəvi psixoloji mühit, dəstəkləyici mühitin yaradılması prinsipi pozulubmu? Bəli, doğru cavab 2-də C variantı. Üçüncü suala baxırıq. Müəllimin keçdiyi mövzu şagirdlər tərəfindən nə dərəcədə anlaşıldığını və hansı şagirdin nəyi necə mənimsədiyini müəyyənləşdirmək üçün dərs keçir. Müəyyənləşdirmədən dərs keçir. Burada ümumi təhsilin təşkilinə dair hansı pedaqoji tələb pozulmuşdur? Bir daha təkrar edirəm. Müəllim keçdiyi mövzunun şagirdlər tərəfindən nə dərəcədə anlaşıldığını, şagirdləri nəyi necə mənimsədiyini müəyyənləşdirmədən. Yəni deyir ki, şagirdlərə formativ tapşırıq vermədən, formativ tapşırıq, yəni test işlətmədən şagirdlərə tapşırıq işlətmədən, formativ tapşırıq işlətmədən mənim mövzu keçib, ancaq keçdiyi mövzunu şagirdlər necə başa düşüblər, hansı dərəcədə, nəyi necə mənimsəyiblər, bunu müəyyənləşdirmədən, yəni formativ tapşırıqları işlətmədən növbəti dəfə, yəni ikinci növbəti dərsi keçir. Müəllim burada inkişaf yönümlülük prinsipini pozur. Bəli, formativ tapşırıqlar vermir də deyir şagirdlərə. Tapşırıqların verilməməsi inkişaf yönümlülük prinsipi pozulur. Bəli. Növbəti, dördüncü suala baxırıq. Müəllim dərs zamanı suyun çirklənmə mövzusunu keçir. Çox maraqla keçdiyi dərsin sonunda şagirdlər içməli suya qənaətin vacibliyini öyrənməmiş qalırlar. Baxın, bax, müəllim qəşək bir dərs keçir. Suyun çirklənməsi. Hal-hazırda hər kəs, yəni də sularımız dünyada çox çirklənir və bu mövzuya toxunur, qlobal bir mövzudur. Lakin içməli suya qənaətin vacibliyini müəllim şagirdlərə öyrətmir. Deməli, müəllim burada pedaqoji prosesin tamlığını, mövzunun öyrədiciliyi var, öyrədicilik var. Nə çatmır? Tərbiyə edicilik və inkişaf etdiricilik yoxdur. Pedaqoji proses buna görə də tam deyil. Bu mövzunun tərbiyə edici tərəfidir. Bunlar da müəllim toxunmur, pedaqoji proses tam olmur. Beşinci suala baxırıq. Müəllim şagirdlərdə esse yazmaq bacarığını öyrətməyi hədəf qoyur. Və lövhədə 5 fərqli mövzunun adını qeyd edərək şagirdlərə bildirir ki, hər kəs özünə maraqlı gələn mövzu haqqında esse yazsın. Burada müəllim təhsilin təşkilinə dair hansı pedaqoji tələbi riayət etmiş olur? Baxın, mövzuda lövhədə 5 deyir ki, hər kəs özünə maraqlı gələn, öz şagirdlərin marağını gözləyirmi burada? Bəli, mən izah eləyəndə də, dərsin izahında da buna toxundum. Müəllim burada şagirdlərin maraqlarını nəzərə alır. Bəli, şagirdlərin maraqlarını nəzərə alan müəllim hansı prinsipə əməl edir? Şagird yönümlülük prinsipinə əməl edir. Doğru cavab 5-də C, şagird yönümlülük. Altıncı suala baxırıq. Müəllimin təşkil etdiyi nümunəvi dərsdə məktəbin direktoru və direktorun müavini iştirak edirdilər. Müəllim dərs prosesində yalnız yüksək potensiallı şagirdlərin inkişafı, iştirakını təmin edir. Digər şagirdlər isə bu prosesdən kənarda qalırlar. Deməli, baxın, müəllim görür ki, direktorun müavini iştirak edir. Müəllim ancaq yüksək potensiallı şagirdləri dərsə cəlb edir. Bərabər imkanları pozur, eyniliyi pozur burada, dəyərli müəllimlər. Bəli, müəllim şagirdlər üçün bərabər imkanların yaradılması prinsipini pozur. Doğru cavab 6-da C variantı. 7-ci suala baxırıq. Fiziki tərbiyə dərsində müəllim şagirdlərə açıq havada idman meydançasında dərs keçmək istəyir. Lakin idman meydançasının yararsız olması müəllimə bunu imkan vermir. Baxın, müəllim aparıb şagirdləri idman meydançasında dərs keçmək istəyir, amma idman meydançasının təmiri bərbaddır. Deməli, burada dəstəkləyici mühitin yaradılması prinsipi pozulur. Bəli, deməli, maddi texniki baza, infrastrukturu məktəbin zəifdir də, düzdür. Dəstəkləyici mühitin yaradılması prinsipi pozulmuşdur. 7-də doğru cavab D variantı. 8-ci suala baxırıq. Məktəbdə şagirdlərin son 1 il ərzində kitabxanadan istifadə səviyyəsinin statistikası çıxarılır və aydın olur ki, kitabxanadan istifadə çox aşağı səviyyədədir.
Şagirdlər arasında sorğu vasitəsilə bunun səbəbi araşdırılır. Nəticədə müəyyən olunur ki, kitabxanada istifadənin səviyyəsinin aşağı olma səbəbi, kitabxananın daxili dizaynın cəlb edici olmaması, rəngarəng və müxtəlif çeşitli kitabların az olmasıdır. Burada hansı tələb pozulub? Əlbəttə ki, bax, kitabxananın dizaynı çox zəifdir, kitabxanada rəngarəng, müxtəlif çeşitli kitablar yoxdur. Deməli, maddi texniki baza, infrastrukturu məktəbin zəifdirmi? Bəli. Dəstəkləyici mühitin yaradılması prinsipi pozulubmu burada? Bəli. 8-ci sualda doğru cavab C. Dəstəkləyici mühitin yaradılması prinsipi pozulur. 9-cu suala baxırıq. Kimya dərsində müəllim sinifi qruplara bölür. Hər qrup oksigenin kimyəvi xassələri ilə bağlı reaksiyalar aparmalıdırlar. Müəllim bütün qrup üzvlərinə təhlükəsizlik baxımından xalat, əlcək və şəffaf eynəklər verir. Burada müəllim təhsilin təşkilinə dair hansı tələbi riayət etmişdir? Bəli, müəllim burada belə deyək də, dəstəkləyici mühitə əməl eləyir. Səbəb, çünki müəllim burada xalat, əlcək, təhlükəsiz təhsil şəraiti verirmi? Xalat, əlcək, eynəklərlə şagirdləri təmin edir. Dəstəkləyici mühitin yaradılması prinsipinə müəllim əməl edir. Fizika, deməli, davam edək dəyərli yoldaşlar, burada, yaxşı, 10-cu sərişdələrlə bağlı suallar var, onlara baxmaq istəyirəm. Dərs zamanı mövzu yol hərəkəti qaydalarıdır. Müəllim yol hərəkəti qaydalarının bütün aspektlərini şagirdlərə keçir. Lakin bu qaydaların onların həyatındakı rolu əhəmiyyətindən onlara aşılamır. Müəllim burada nəyi pozur? Təbii ki, pedagoji prosesin tamlığını pozur, dəyərli yoldaşlar. Yol hərəkəti qaydalarını öyrədir. Amma mövzunun tərbiyə edici tərəfi qaldı kənarda. Mövzunun tərbiyə edici tərəfi hansıdır, dəyərli yoldaşlar? Yol hərəkəti qaydalarımızın insan üçün önəmi. Bəli, yol hərəkəti qaydaları insan üçün nə dərəcədə önəmlidir? Bu, mövzunun tərbiyə edici tərəfinə müəllim toxunmur, pedagoji prosesin tamlığı pozulur. Davam edirik. Müəllim kesiqi keçirdikdən sonra nəticələri təhlil edib, şagirdlərin hansı alt standartın tələblərini yerinə yetirməkdə çətinlik çəkdiklərini, bu çətinlikləri necə aradan qaldıracaqları ilə bağlı tədbir görmür. Baxın, müəllim kesiqi keçirdib şagirdlərə. Sonra kesiqidə məlum olur ki, şagirdlər bu hissədə çətinlik çəkirlər. Onunla bağlı bir tədbir görmür. Deməli, inkişaf yönümlüyü prinsipi pozulur. Bəli, mənim ki, bayaqlarım mən sizə izah elədim. KSG-ni keçirdir və KSG-dən, belə deyək də, şagirdlərin çətinlik çəkdiyi məqamlar üzrə çıxır və bunu da müəllim aradan qaldırmaqla bağlı bir tədbir görmür. İnkişaf yönümlüyü pozulur müəllim. Doğru cavab 12-də Y variantı. Deməli, keçik, belə deyək də, dəyərli yoldaşlar, sərişdələrlə bağlı bir suallara. Sərişdələrin belə prinsiplər kimi ayrı-ayrılıqda tək-tək izahı yoxdur. Sərişdələri biz situasiya əsasən tutacaq. Gəlin baxaq. Bax, 14-cü sual. Tədris prosesində müzakirə zamanı şagird yanaşmasının dəlillərlə əsaslandırmağa çalışır. Bu, şagirdlərdə hansı sərişdənin formalaşdırmasıdır? Baxın, şagird öz fikrini dəlillərlə əsaslandırır. Dəlillərlə əsaslandırırsa, şagirddə hansı sərişdə formalaşdırar? Fikrini əsaslandırır mı? Deməli, tənqidi təfəkkür. Taksonomiyanın dəyərləndirmə mərhələsi. Təfəkkürün elə tənqidi təfəkkür sərişdəsi formalaşdırar. Aydındır. Yəni, məsələyə öz münasibətini bildirəm. Tənqidi təfəkkür sərişdəsi formalaşdırar. Keçək sərişdələrin digərlərinə. Deməli, layihə zamanı deyir, işlər şagirdin planlaşdırdığı kimi getmir, gözlənilmədən maniyələrlə qarşılaşan şagird vaxt itirmədən mümkün yollardan istifadə edərək maniyələri aradan qaldırır. Bu, şagirddə hansı sərişlərin olduğunu göstərir. Problem həll eləmə. Şagird maniyələrlə rastlaşır. Maniyələrlə rastlaşan şagird vaxt itirmədən tez bu maniyələri aradan qaldırır. Şagirddə hansı sərişdə var? Məntiqlə düşünək. Əlbəttə ki, şagird layihələr həll edən zaman qarşına problem çıxır və o problemi dərhal həll edir. Şagirddə problem həll edilmə sərişləsi yüksəkdir. 16-cı suala baxırıq. Müəllim şagirdlərin qrup işi zamanı effektiv çalışmaları üçün xüsusi meyarları olan rubrik hazırlayır. Bu cür rubrik hazırlamaqla müəllim təhsil alanlarda hansı sərişlərin formalaşdırmasını hədəfləyir. Deməli, baxın, bax, müəllim şagirdlərə qrup işi zamanı deyir. Qrup işi varsa əməkdaşlıq. Burada ünsiyyət sərişdəsi olsa da düz olar. Deməli, müəllim şagirdlər də əməkdaşlıq ünsiyyət sərişdəsini formalaşdırmağa çalışır. Aydınca qrup işi zamanı uşaqlar bir-birindən düzgün işləsinlər deyə şagirdlərə effektiv çalışmaları üçün meyarlar hazırlayır. Ünsiyyət əməkdaşlıq sərişdəsidir.
17-ci suala baxırıq. Şagird valideynlərindən aldığı pulu yığaraq məktəbdəki gündəlik xərclərini qarşılayır və həm də tətildə sürmək üçün özünə velosiped alır. Valideynlərindən aldığı pulu yığır, şagirddə hansı səriştə var? Maliyyə sabahlılığı səriştəsi var. Pulla bağlı nə gördüsə maliyyə sabahlılığıdır. 18-ci suala baxırıq. Fiziki tərbiyə dərsində müəllim qızların iplə dırmaşmaq tapşırığının çətinliklə yerinə yetirəcəklərini düşünüb, bunu ancaq oğlanlara verir. Deməli, müəllim deyir ki, fiziki tərbiyə dərsidir, orada fiziki tərbiyədə tapşırıq var. İplə yuxarı dırmaşma. Müəllim bunu qızlara vermir, kəşi qızlar eləyə bilməyəcəklər, qoy bunu oğlanlar eləsin. Müəllim hansı tələbi pozur? Müəllim burada təhsildə bərabər imkanların yaradılması prinsipini pozur. Təhsildə bərabər imkanların yaradılması. Aydındır, burada müəllim təhsildə bərabər imkanların yaradılması prinsipini pozur. 18-də doğru cavab B. 19-cu suala baxırıq. Müəllim dərs ilinin əvvəlindən bilik və bacarığa görə fərqlənən şagirdləri ön sırada otuzdurur, əyləşdirir. Dərs zamanı daha çox onlarla sual cavab edir. Müəllim burada nəyə pozur? Baxın, hansı şagirdlər deməli, bilik bacarığına görə fərqlənir, onları ön sırada əyləşdirib, ancaq onlarla məşğul olur. Müəllim təhsildə bərabər imkanların yaradılmasını pozur. Hər kəs üçün eyni təhsil şəraiti müəllim neynəmir? Yaratmır. 20-ci suala baxırıq. Müəllim düşünür ki, çətin tapşırıqları yalnız bilik bacarığına görə fərqlənən şagirdlər edəcəkdir. Ona görə də summativ qiymətləndirmə zamanı sinifin nisbətən zəif şagirdləri üçün tapşırıqların sayını az edir. Bəli, müəllim burada bərabər imkanların yaradılmasını pozur. Yəni tapşırıqları şagirdlərinə, yəni differensial yanaşmır. Şagirdlərə differensial yanaşma, tapşırıqların çətinlik səviyyəsinin gözlənilməsi təhsildə bərabər imkanların yaradılması prinsipidir. Müəllimlər, bugünkü izahımız da bununla yekunlaşır. Səriştələrlə bağlı indi çalışacağam. Çoxlu testlər də paylaşım sizlər üçün. Ümid varam ki, videomuz sizlərə görə faydalı oldu. Videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Təşəkkür edirik.